Rəmişin vəziyyəti evlə müqayisədə indi nisbətən yaxşıdır. Hazırda həkimlərin nəzarəti altında müalicəsi davam edir. Big Az xəbər verir ki, bu barədə məlumatı Sfera Azı açıqlamasında tanınmış gitara ifaçısının həyat yoldaşı Gülüb Hüseynova söyləyib. Onun sözlərinə görə xalq artisti hazırda reanimasiya şöbəsinə yerləşdirilib. Rəmiş xəstəxanaya yerləşdirilməmişdən qabaq çox pis vəziyyətdə idi. Demək olar ki, huşu da özündə deyildi. Allaha şükür ki, səhhəti qaydasına düşür. Reanimasiyada olduğuna görə yanında qalmağa icazə verilmir. Ancaq hər gün gedib kənardan Rəmişi görürəm. Ümid edirəm ki, Allah onu mənə bağışlayacaq. Çünki Rəmişsiz mən də yoxam. Elə bilirəm ki, onunla nəfəs alıram. Gülü xanım bu diqqətə görə ölkənin birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevaya minnətdarlığını bildirib. Saatiniz vasitəsilə dəyərli Mehriban xanım və ölkə başçımız İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Çünki onların sayəsində Rəmiş bugün yaşayır, öz sağlamlığına qovuşur. Mehriban xanım Rəmişə ana qayğısı göstərir. Çox xahiş edirəm, bu sözlərimi xüsusilə qeyd edin. O tək Azərbaycanın yox, dünyanın birinci xanımıdır. Ona görə ki, onun sağalması üçün əlindən gələni əsirgəmir. Bəlkə də Rəmiş ölüb getmişdi. Məhz onların sayəsində bugün onun nəfəsini hiss edirəm. Allah Prezident İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyevadan razı olsun. Qeyd edək ki, 28 yanvarda gitara ifaçısı Rəmişin səhətində xroniki xəstəliklərin kəskinləşməsi nəticəsində Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişi ilə Bakı Sağlamlıq Mərkəzinə yerləşdirilib.